fasil belə başa. Yusuf özünü atasının üstünə atdı və ağlayaraq onu öpdü. Sonra həkim xidmətçilərinə atasının məyitini mumalanara əmr etdi. Həkimlər İsrail mumalandılar. Bu bu iş 40 günə görülüldü. Çünki mumalanmaq üçün 40 gün lazımdı. Misirlər 70 gün İsrail üçün yas tutdular. Yas günləri qurtarandan sonra Yusuf Firavun saray adamlarına müraciət edib dedi: "Əgər göz xəsalıb tapmışamsa, Firavuna söyləyin ki, ata mən and içib demişdi, mən canını üstəyəm. Kəran torpağımda ösümsün, qabr qazmışam." mən orada basdır. İndi qoy o mənə ismini versin çəkib atamı basdırım və qayıdım. Firon də get. Atan sənə andı serkim ona basdır. Delil ilə Yusuf atasını basdırmağa getdi. Fironun bütün əyalları, sarayın və Misirin bütün ağsaqqalları, Yusifin bütün ev adamları, qardaşları və atasının ev adamları onu müşahidə etdilər. Qoçin vilayətində yalnız uşaqlarına, qoyunçularına və malqaranı qoydular. Onlarla birgə atlar və arabalar da yola çıxmışdı. Ona görə də dəstə çox böyük idi. Onlar Jordan çayının yaxınlığındakı Ata Tıxırmamın tətanda böyük ağlaşma və elə matəm qurdular. Yusuf atası üçün 7 gün yas tutdular. O ölkənin əhalisi onun kənarları, Ata Tıxırmamındakı yası görəndə dedilər. "Gürmislər, niçə böyük matəmlə yas tuturlar." Ona görə də Jordan çayının yaxınlığındakı bu yeri Averimisay adını qoydular. Averimisay misrlərin yası və ya misrlərin otlağı deməkdir. Ya qopub oğulları atalarının vəsiyyətian vəsiyyətini əmr etdik kimi yerinə yetirdilər. Onu Çanın ölkəsindən gətirib Maamir qarsındakı Maqberəət arasında olan mağarada basdılar. İbrahim bir vaxt həmin mağaranı qəbə dəzəltmək üçün tarlarla birlikdə xəftli Efrondan satın almışdı. Yus Yusif Yusuf atasını dəfn etdikdən sonra həm həm özü, həm qardaşları, həm də onunla birlikdə atasını dəfnlən dəfnə gələnlərin hamısı hamısı Misra qaytdı. Ataları öləndən sonra Yusifün qardaşları öz aralarında dilər. Belçə Yusuf bizə qarşı kin saxlayar. Əgər ona etdiyimiz pisliyə görə bizdən qisas alarsa, nədir, nə edərik? Buna görə də Yusufa xəbər göndərdilər. Atan ölüm ölümündən qabaq bizə vəsiyyət etdi ki, gedib Yusufa belə deyin. Bağ sənə xahişim budur ki, qardaşlarının günahını və təqsirini bağışlayasan. Axı ona sənə pislik ediblər. Xahiş edirəm sən atanı Allahının qulları olan biz qardaşlarımızın günahına bağışla. Bu sözlər Yusufa çatanda o ağladı. Sonra qardaşları ösləri Yusuf onların önündə yerə qapandı və dedilər: "Biz sənin qollarındaq". Yusuf onlara dedi: "Məyə, mən Allah hamçı məndən qorxursunuz. Baxın, siz mənə qarşı pis fikrə düşdünüz, lakin Allah onu yaxşıca çevirdik ki, bu gün gördünüz və etsin. Və çoxlu adamın həyatı qorunsun. Ona görə də qorxmayın. Mən həm sizi, həm də övladlarınızı saxlayacağam." Yusuf onlara ürəklərincə olan sözlərlə təsəlli verdi. Yusuf və atasının nəsinəmsidə sakin olur. Yusuf 110 ömür sürdü. O Efraimün üç təsa övladlarını gördü. Məlaşanın oğlan Makrin övladlarını da Yusufun yanında doğuldu. Bir gün Yusuf qardaşlarına dedi: "Mən ölürəm, amma Allah mütləq nəzər saxlasa, o sizi bu ölkədən İbrahimə, İshaqa və Yaqubun andisdir torpağa aparacaq." Sonra Yusuf isə övladlarını andisdirib dedi: "Allah mütləq nəzər saxlasa, gedin, ə, gedən zaman mənim sümüklərimi buradan çıxarın." Yusuf 10, 110 yaşında öldü. Onu missirdim onlaraq bir tabuta qoyub. Beləliklə qotarı yaradı, əlifəsini. Və görəsən bu kitabdan biri, yəni burada görünür ki, 23-cü 23 əsri bir ə, fiziki tarix, amma çox bizim ruhani tarixə göstərir. Bu kitabda hani yəni, söhbət Allahla onun xalqı arasında olan münasibətə göstərir. Bir Allahla ağlan xalqı onunla Allahla bir yol getdiyini göstərir. Yəni bizim cəmiyyətin bir ruhani tarixidir. Dinlədirsə savara, hər birisə 그래, 알겠어.